Bəlmənmazlarım, Allah tüm keçmişlərə, babalarımıza hamısına rəhmət eləsin, ruhları yumşaq olsun. Vallahi, gözəl baba oldu ki, o anlayır. Onun arxasında həmək rəhmət olunur, o istənir, o sevilir. O gözəl babadır. Bugün də bu ocaq bilir, kişinin adı Yusuf dedin, yəni mi? O gün Allah rəhmət eləsin. Dədə Yusuf. Və götürüm onun da şərəfinə bir Bəhman rəhmətli şair Bəhmanın bir sözü deyəcəm inşallah. Saçlarını kurulur yollar neş.
var, Aşıq var o. Allah, Allah.